3 dekabr Beynəlxalq Əlillər Günü münasibətilə sağlamlıq imkanları məhdud uşaqlar arasında şahmat üzrə Muxtar Respublika birinciliyi keçirilib. Yaşı 18-ə qədər olan sağlamlıq imkanları məhdud uşaqlar arasında təşkil edilən birincilik Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyi, Şahmat və Paralimpiya Federasiyalarının birgə təşkilatçılığı ilə reallaşıb. Beynəlxalq şahmat qaydalarına əsasən keçirilən və 5 turdan ibarət olan yarış Naxçıvan Şəhər Şahmat Mərkəzində baş tutub. Sağlamlıq imkanları məhdud uşaqların avsilə vaxtlarının səmərəli təşkili və onlar arasında şahmat idman növünün inkişaf etdirilməsi məqsədi daşıyan yarışın sonunda daha çox xal toplayan şahmatçı birinciliyin qalibi olub. Sonda qaliblərə diplom, pul mükafatı və oxunması zəruri olan kitablar təqdim edilib. Yer tutmayan iştirakçılara da həvəsləndirici mükafatlar təqdim edilib. Əli Məmmədov, Rəşad Hüseynov, Xəbərlər.